Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Türkiyə və ABŞ arasında münasibətlər çox gərgindir. Türkiyə BMT-nin 76-cı Baş Assambleyasında fəal iştirak edib. Həmçinin aydın olur ki, ABŞ-Türkiyə münasibətlərində gərginlik yaranıb. Bu səfərdən sonra Prezident Erdoğan Rusiyaya səfər edir. Məlum olduğu kimi, ABŞ-da Biden-Erdoğan görüşü də keçirilmədi. Bütün bunlar münasibətlərin gərgin mərhələdə olduğuna işarətdir. Bu sözleri politolog Ali Abbasov Telegraf.com'a Türkiye-Amerika münasibetlerini şerh ederken bildirib. Ali Abbasov qeyd edib ki, Prezident Erdoğan artık ABŞ'da BMT sesiyasından sonra fikirlerini mətbuatda deyib ve ABŞ'ı sert tənqid edib. Stat. Normalda New York'da Erdoğan-Biden görüşü olabilirdi, ama bu baş vermedi. Belə görünür ki, Biden bunda maraqlı olmayıb. Yəni bir sıra məsələlərə dair Ankara ve Washington arasında razılaşma yoxdur. Konkret odur ki, İran, Rusiya, Çin, Hindistan, Pakistan kimi ölkələr artıq Şanxay Əməkdaşlıq Təşkilatında təmsil olunur. Türkiyədə bu quruma gəlsə, NATO'dan güclü təşkilat yarana bilər. ABŞ bundan narahat olmalıdır. Amma biz görürük ki, ABŞ Böyük Britaniya ve Avstraliya kimi əməkdaşlıq platforması yaradır. Əvəzində Avropa Birliyini prosesdən kənarda saxlayır. Üstəlik, ABŞ, İngiltərə ve Avstraliya Sakit Okean regionunda Çin ve Rusiya ile üz-üzə gəlir. Bu prosesə Avropa Birliyini buraxmır. Məncə indi dünyada vəziyyət heç də yaxşı deyil. Məsələ Türkiyə-ABŞ münasibətlərindən getmir. Ümumi gərginlik ve anlaşılmazlıqlar ortaya çıxıb. Statın sonu. Videomuzu beğendinizsə kanala abunə olmağı ve videonu beğenmeyi unutmayın.